Dünyanı cənginə alan koronavirus pandemiyası özünün ən aktiv dövrünü yaşayır. Demək olar ki, bütün ölkələrdə yoluxma sayı kəskin artıb. Bəzi ölkələrdə isə yeni məhdudiyyətlərin heç bir fayda verməyəcəyini düşünürlər. Elə buna görə də ki, Avstriya da peyvəndlənmə məcburiyyəti olub. Hökumətin qərarı ilə 18 yaşdan yuxarı bütün şəxslər 3 doza vaksin olmalıdır. Bununla da Avstriya Avropa İttifaqı məkanında məcburi vaksinasiya təşviq edilən ilk ölkə oldu. Hesablamalara görə yeni qanun ölkə əhalisinin 1.5 milyonunu əhatə edəcək. Çünki əhalinin 70% artıq peyvənd olunub. Rusiyadada yoluxma sayı sürətlə artır. Ölkənin yeni infeksiyaya qarşı mübarizə üzrə Federal Operativ Qərargahının məlumatına görə, son sutka ərzində 180 minlərdən çox insan COVID-19 virusuna yoluxub. Onlardan 13.000-ə qədər xəstəxanaya yerləşdirilib. Təkcə paytaxt Moskvada 18.856 nəfərdə koronavirus aşkar olunub. Son gün ərzində ölənlərin sayı isə 661 nəfəri təşkil edib. Onlardan 81-i Moskva sakinləridir. Qeyd olunur ki, pandemiya başlanan vaxtdan indiyə qədər Federasiyada 12 milyon 810 min 118 nəfər COVID-19 virusuna yoluxub. Onlardan 335414 nəfəri vəfat edib. Türkmənistanda isə koronavirusun olduğu rəsmi təsdiqlənmişsə də, bu ölkədə ona qarşı vaksin almağa başlayıb. Türkmənistanla Çin arasında aparılmış danışıqlardan sonra Pekin Aşqabadə öz istehsalı olan 5 milyon doz vaksin göndərməyə qərarına gəlib. Xatırladaraq ki, Ötən ay Mərkəzi Asiya Çin sammitində Çin rəhbəri Si Cinpin 2022-ci ildə Mərkəzi Asiya ölkələrinə 50 milyon doza vaksin və bu preparatların istehsalı üçün texnologiya göndərməyi təklif etmişdi. Bəxtər Fətullayev, ATV xəbər.